Ətraf aləmə hərə bir cür baxır. Biz Azərbaycana və dünyaya yazıcı postuna baxacağıq. Postdan isə həm müşahidə aparırlar, həm müdafiə olunurlar, həm də atəş açırlar. Bombardman həm də oradakı Azərbaycanlıların üzərinə yağır. Son məlumatda deyilir ki, yaralananlar var. Yəni çox maraqlıdır ki, bunun özünün indi üstünə demirəm, heç olmasa böyrünə bir puğa düşsə görəsən, yenə də o yerində dayanıb bu çıxışları davam edə biləcəkmi? Bu saçlar yanvar ayında etiraz aksiyasında iştirak edən və öldürülən qadınların saçları. Yadınızdadırsa o uşaq demişdi ki, ata indi blogerlər, hüquqşünaslardan da çox pul qazanır. Və həmin pulu qazandıran həm də o publikadır. Bizim bir çox sahələrdə qabağa addım atmalarımız yaxşı insanların sayəsindədir. Aqil Abbas onlardan biridir. Ana ağrın alım dur məzarından, al qoynuna bir də mənə layladı. Yəni Azərbaycanda söz mü yoxdur yəni? Könül Xasiyevanın çevrəsində doğudan elə bir adam yoxdurmu ki, ona desin Könül xanım da bu sözləri oxumayın. Salam dostlar, çox qaynar bir həftə yaşayırıq. Xəbərlərin içində ən diqqət çəkənlərindən biri Moskvanın bombalanmasıdır. Demək olar ki, Moskva od içindədir. Moskva yanır və mütəxəssislərin hesablamasına görə son illərdə Moskvaya bu miqyasda hücum olmamışdı. Ancaq mən düşünürəm ki, Napoleonun hücumundan sonra Moskva belə bir yanğın görməyib. Çünki bildiyiniz kimi Napoleon o vaxt Moskvanı işğal eləmişdi və Kremlin qüllələrindən yanan şəhərə tamaşa eləyirdi. İndi isə dünya monitordan Moskvanın yanmasına, onun səmasındakı qara tüstülərə tamaşa eləyir və ardınca Zelenskidən belə bir açıqlama gəlir ki, Ukrayna yanırsa, Moskva da yanacaq və Rus xalqı müharibənin içində özünü hiss eləyəcək. Yəni indiyə qədər müharibə uzaqda gedirdi və onlar böyük Rusiya ideyası ilə bu müharibəyə haqq qazandırmaq istəyirdilər. İndi isə qoy müharibənin içində olsunlar və bizim nə çəkdiyimizi görsünlər, eyni zamanda Rusiya hakimiyyətinə sülh üçün təzyiq göstərsinlər. Və hesablamalara görə Rusiya əhalisinin 60% müharibənin əleyhinədir, ancaq bu və digər səbəblərdən onlar öz iradələrini ifadə edə bilmir ki, mən bu statistikaya inanıram. Çünki normal düşünən çoxluq heç vaxt Ukrayna dağıntılarına dəstək verə bilməz. Deməli, belə bir vəziyyətdə isə orada olan Azərbaycanlıların həm də taleyi bizi düşündürür. Bildiyiniz kimi orada 100 minlərlə Azərbaycanlı yaşayır. Yeri gəlmişkən Moskvada yaşayan Azərbaycanlıların statistikası da deməli çox faciəvi bir nəticələrə bizi gətirib çıxardır. Çünki heç vaxt obyektiv bir rəqəm əldə edə bilmirik. İnternetdə nə qədər axtarış eləsək də konkret rəqəm yoxdur, bilinmir. Məsələn, rəsmi açıqlamalarda elə olub 50-60 min insan göstəriblər. Ancaq halbuki deməli, diasporun verdiyi məlumata və ümumiyyətlə mətbuatın özünün apardığı araşdırmalara görə 1 milyondan artıq, hətta bəzi yerlərdə milyon yarıma qədər Moskvada Azərbaycanlıların yaşadığını yazırlar ki, bu rəqəmdə daha inandırıcı görünür və orada bildiyiniz kimi bunların əksəriyyəti ticarətlə məşğul olan adamlardır və cəmiyyətin müxtəlif sahələrində işləyirlər və bombardman həm də oradakı Azərbaycanlıların üzərinə yağır. Son məlumatda deyilir ki, yaralananlar var, ticarət obyektləri zərər görən Azərbaycanlılar var və bu da təbiidir, olacaq və necə olur olsun dünyada nə baş verir versin, mütləq bir ucu gəlib Azərbaycana toxunur. Bəlkə də bu qanuna uyğunluqdur, ancaq ürəyimiz istəməyən bir məsələdir. Bir yandan da düşünəndə başqa bir variant da görmürsən. Şəxsən mənə elə gəlir ki, Moskvanın davamlı bu cür təhdid altında qalması, təbii ki, dinc əhalinin yox, strateji nöqtələri, necə ki, neft emalını vurdular, hərbi əraziləri vurmağa çalışırlar. Bax, bu cür təzyiqlər ancaq Putin hakimiyyətini sülhə vadar edə bilər. Orada nə xalq iradəsi, nə hər hansı itkilər, maddi, mənəvi, insan itkiləri Rusiya hakimiyyətini maraqlandırmır. Və bu Solovyovun verilişində səslənən fikirlərdə də görünür. Deməli, bütün söhbətlər qalıb bir yanda. Ukraynaya hücum, Ukraynanın hücumu, bu boyda məsələlər qalıb bir yanda. Solovyov düşüb, deməli, uçan deməli, puaları çəkib paylaşan insanların üstünə ki, bunlar vətən xainidir, bunlar məhv olmalıdır, güllələnməlidir, öldürülməlidir, ölkədən qovulmalıdır, bunlar Rus deyirlər, bunlar qorxaqdılar. Təsəvvür eləyin, deyir ki, üstünüzə pua düşsün və siz onun üstünə yeriyin, qorxmayın, çəkməyin və danışmayın, görməyin, gedin ölün.
Yəni çox maraqlıdır ki, bunun özünün indi üstünə demirəm, heç olmasa böyrünə bir puğa düşsə görəsən yenə də o yerində dayanıb bu çıxışları davam edə biləcəkmi? Və onun qəribə bir Şimali Koreyaya məxsus bir məntiqi var. Hansı ki bu məntiqlə SSR dağıldı. SSR bu yalanlarla dağıldı. Yalançı rəqəmlərlə, problemləri gizləməklə dağıldı. Yəni indi də biz Rusiya efirində həmin tendensiyanı görürük və onun məntiqindən belə çıxır ki, siz Kombaconun baş naziri ilə görüşdə zarafat eləyən Putin boyda liderə inanmırsınız, Moskvanın üzərindəki qapqara tüstülərə inanırsınız. Əgər belədirsə, siz Rusiyanın xainisiniz, vətən xainisiniz, öldürülməlisiniz və ölkədən çıxıb getməlisiniz. Trump kapitulyasiyadan danışır, İran qələbəsini qeyd edir. Ancaq şəxsən mən həmin razılaşma müqaviləsinin 14 bəndini də diqqətlə oxudum və məndə belə bir sual yarandı. Bu müharibə niyə başlamışdı? Yəni doğrudan da belə bir sual yəqin sizin çoxunuzda da yaranır ki, bu müharibəni niyə eləmişdilər? İran onsuz da əvvəldən deyirdi ki, mən atom bombası, nüvə silahı istehsal eləmək niyyətində deyiləm. Hətta bəzən açıqlama verirdilər ki, biz nüvəni zənginləşdirmirik. İndi də onu deyir ki, eləməyəcəm. Arada bir dənə 300 milyard söhbəti var ki, ABŞ və müttəfiqləri İrana bu qədər vəsait ödəyəcəklər. Bu da bir sual doğurur. Yəni mən düşünmürəm ki, Trump belə asanlıqla bu qədər məbləği ödəsin və mütəxəssislərin fikrincə bu razılaşma heç də sülh demək deyil, hər an pozula bilər. Qarşıda 60 günlük nəsə bir sınaq müddəti var və qəribə məqamlardan biri də odur ki, ali dinli lider Xameneyi məsuliyyəti daha çox atıb Pezeşkiyanın üstünə. Halbuki biz öz kasad bilgilərimizlə belə çox gözəl bilirik ki, İranda prezidentin heç bir funksiyası yoxdur. Yəni belə çıxır ki, gələcəkdə hər hansı bir problem çıxanda məsuliyyət prezidentin Pezeşkiyanın üzərində qalacaq. Bundan əlavə ən dəhşətli faktlardan biri ondan ibarətdir ki, İranla olan bu müharibə o qaniçən hakimiyyəti nəinki zəiflətdi, hətta daha da möhkəmləndirdi və Sepahın funksionallığını artırdı. Yəni bu gün de facto Sepah diktə eləyir. Deməli, ölkənin bütün taleyi bu silahlı qruplaşmanın əlindədir və bu silahlı qruplaşma isə Avropa Birliyi tərəfindən terrorçu təşkilat kimi tanınır və ümumiyyətlə İsrailin burada mövqeyi görünmür. Yəni İsrail nə deyir? İsrail hansı mövqeyini tutacaq? Amerika ilə razılaşmam da İsraillə sülh deməkdirmi? Mən deməzdim. Yəni Avropa Birliyinin terrorçu kimi tanıdığı bir təşkilatın funksional olduğu hakimiyyətdə heç nə dəyişməyəcək və mənə elə gəlir qalıcı sülh heç uzaq üfüqdə belə görünmür. Və həmin qaniçən hakimiyyət bu gün öz ideoloji bazasını gücləndirir, Amerikanın çəkilməsini qələbə kimi qeyd edərək əhalini öz ətrafında daha sıx birləşdirməyə inad eləyir və çox vaxt buna nail olur. Ancaq bəzi məlumatları oxuyanda insan doğrudan dəhşətə gəlir. Balaca bir mən sizə statistika demək istəyirəm. Bu günlərdə Ermənistan gömrüyü 143 dəstə təbii qadın saçı tapıb ki, İrandan Ermənistana qanunsuz keçirmək istəyirlər və məlum olub ki, bu indiyə qədər 11 belə əməliyyatdır və bu 11 əməliyyatın 11-də də təxminən 600-dən artıq qadına məxsus olan təbii saçlar qaçaqmalçılıq yolu ilə Ermənistana keçirmək istəyiblər və sizi əmin eləyirəm, əgər Ermənistanda indiki hakimiyyət olmasaydı, bizim Qarabağ klanı, onların qaniçənləri, Köçəryan mafiyası hakimiyyətdə olsaydı, bu söhbətlər də heç açılmayacaqdı və o qadın saçları da çox asanlıqla dünya bazarına gedib çıxacaqdı. Və ehtimal olunur ki, bu saçlar yanvar ayında etiraz aksiyasında iştirak edən və öldürülən qadınların saçlarıdır. Yəni bizim qarşımızda İranda belə bir hakimiyyət var və bunun hakimiyyətdə qalması və Amerika ilə hər hansı bir razılaşmağa gəlməsini Azərbaycan üçün ümumilikdə təsəvvür eləmək elə də çətin deyil. Bir yandan da İranın Ermənistanla bağlı bəyanatı var ki, Amerika ilə hər hansı razılaşma, bilirsiniz, ora Amerika qoşunlarının gəlməyi, Rusiya qoşunları ola-ola Ermənistana Amerikanın qoşunlarının gəlməyi böyük bir skandala səbəb olub və İran bəyanat verib ki, bizim şimal ərazilərimiz də, yəni bu Bushla, üzr istəyirəm, Trumpla imzalanan 14 bəndli müqaviləyə əsasən İran ətrafında başqa bir məsələ də deməli var ki, ABŞ-la imzalanan müqaviləyə əsasən İran ətrafında olan deməli Amerika gücləri məhdudlaşdırılır. Eyni zamanda İran şimal
sərhədləri üçün də narahatdır və bununla bağlı Ermənistana nota verib. Hətta bəzi mütəxəssislər bunu İranın Ermənistana hücum hədəsi kimi qiymətləndirir və təbii ki, söhbət Tramp dəhlizindən gedir, Zəngəzur dəhlizindən gedir. Bayaq qeyd elədiyim kimi, yenə də hərlənir, fırlanır, Azərbaycana böyük bir zərbə dəyir və belə bir vəziyyətdə Ermənistanda necədir durum? Ermənistan parlamentində bildiyiniz kimi revanşistlər daha da güclənib, seçki kampaniyasından əvvəlkindən daha çox gücə sahibdilər, indi daha çox səsə sahibdilər və onlar orada bir mənalı şəkildə Azərbaycan əleyhinə çox ciddi fəaliyyət göstərirlər. Vəziyyət elədir ki, Paşinyan məlum üçlüyün deməli həmin üç partiya ki, bir koalisiyada birləşirlər artıq, bir ideyada birləşirlər, onları üçbaşlı müharibə partiyası adlandırıb. Amma bir tərəfdən də sevindirici hal var ki, Paşinyan onları meydana çağırır. O bizim Azərbaycan dilində belə bir deyim var, bu meydan bu şeytan deyir. Əgər doğrudan da sizin arxanızda hər hansı bir xalq iradəsi varsa, buyurun meydanlara tərəfdarlarınızı görək. Və onlar da deyəsən meydana çıxmaqdan çəkinirlər. Eyni zamanda Paşinyan çox sərt bir açıqlama verib ki, bu liderlərin hamısını məhv eləmək lazımdır və mən bunu eləyəcəm. Özü də xalqın iradəsi ilə. Və burada nəzərə almaq lazımdır ki, bütün hallarda bizim nəinki A, B, C, hətta bütün əlifba boyu bizim planlarımız olmalıdır və Azərbaycanın bu gün güclü olması Ermənistanın təkcə xarici yox, həm də daxili siyasətinə çox güclü təsir göstərir və biz həmişə deməli qılıncı əlimizdən yerə qoymamalıyıq ki, bu gücü orada hiss eləsinlər və Ermənistan düzələsi olsa da Azərbaycanın qüdrəti hesabına düzələcək. Yəni bir növ doğru yola gələcək. Yəni Paşinyan ətrafında xalq daha sıx birləşəcək. Əgər o gücü hiss eləsələr ki, mənə elə gəlir, hiss eləyirlər. Həftənin deyərdim ki, ən kədərli hadisəsi oldu. Hörmətli hüquqşünas vəkil Fərhad Mehdiyevin övladının 17 yaşlı qız uşağının motosiklet qəzasında həlak olması. Ancaq mən deyərdim ki, bu sadə bir ailə faciəsi deyil. Çünki həm atası, həm özü tanınan insanlardır. Özü blogerdir, atası tanınmış hüquqşünasdır, vəkildir. Və buna görə hadisə çox geniş rezonans doğurdu sosial mediada və mətbuatda və müxtəlif rəylər oldu. Mən bu müşahidəni aparanda nələr gördüm? Yeniləşən Azərbaycan ailəsində ata və övlad arasındakı anlaşılmazlıq, xüsusən qız övladları arasındakı anlaşılmazlıq. Yəni şəxsən mənim də çox zaman müdafiə elədiyim azadlığın, yəni məcbur etməmənin bəzən fəsadlarla nəticələnməsi, bəzən doğrudan da ailə dəyərlərinə önəm verməyin zərurəti, yəni bütün bu məsələləri müşahidə elədim. Bir də sosial şəbəkə istifadəçilərində bir balaca, bəzilərində təbii ki, ikiyüzlülük gördüm. Yadınızdadırsa o uşaq demişdi ki, ata indi blogerlər, hüquqşünaslardan da çox pul qazanır. Və həmin pulu qazandıran həm də o publikadır. Və o publikaya maraqlıdır ki, bir gənc xanım sürücülük vəsiqəsinə yaşı çatmaya motosiklet sürür, özdə məhz motosiklet sürür. Biz belə şeylər Avropa filmlərində görmüşük. Qaydaları pozur. Yəni gənclik adrenalini yaşayır, həyəcanını yaşayır. Biz çox vaxt bunu təqdir eləyirik, filmlərdə təqdir eləyirik, dostlar danışanda deyib gülürük. Ancaq nəticə gəlib ölümə çıxanda fikirlərimiz dəyişir və dərhal hamımız didaktik, tərbiyəvi pozaya keçirik. Yəni bu mənada bir çox şeylər müşahidə elədim və ən çətin məqamlardan biri övladların azad seçiminə çox güclü ictimai bir təzyiq gördüm. Yəni insanlar buna heç hazır deyillər və bu hadisədən sanki bir bəhanə kimi istifadə edib övlad üzərinə baskı yapmağa, onun seçimlərinin üzərinə baskı yapmağa amadədirlər. Yəni düşüncələrdə azadlıq modeli hələ tam formalaşmayıb. Yəni biz başqa vaxt, məsələn, başqa bir fəsad olsaydı, Fərhad bəyin övladı üzərində təzyiq olmuş olsaydı, biz onu indikindən də daha çox qınayardıq. Və bütün gedişat göstərdi ki, bu hadisədən bütün o gərginliyə baxmayaraq Fərhad bəyin özü qədər ağıllı nəticə heç kim çıxara bilmədi. Onun paylaşımları bir növ öz auditoriyası ilə dərdləşməsi məni çox mütəəssir elədi və onun tövsiyələri çox ciddi idi ki, övladlarınıza vaxt ayırın, onları həmişə nəzarətdə saxlayın. Yəni biz bilməliyik ki, övlada nəzarət eləmək onun azadlıqlarını, hüquqlarını məhdudlaşdırmır. Onun belə faciələrlə nəticələnməsinin qarşısını ala bilər. Yəni yox demədən də nəyisə izah edərək, qarşısını almadan da nəyisə izah edərək, başa salaraq uşağı doğru istiqamətə yönəltmək olar.
Halbuki Fərhad bəy bu haqda danışır, deyir, təəssüf ki, məni eşitmədi, o öz seçimlərinin ardınca getdi və bir hüquqşünas bunu nə edə bilərdi, yəni övladını, necə təzyiq eləyə bilərdi, yəni mən bunu başa düşə bilmirəm. Bu, az yaşlı olaraq sürücülük vəsiqəsi alması faktını anlayıram. Bu bir qanunsuzluqdur, başa düşdük. Ancaq bu o demək deyil ki, yəni şəxsiyyət, üzr istəyirəm, sürücülük vəsiqəsi alanlar hamısı çox ideal şəkildə avtomobil və motosiklet idarə edirlər. Ümumiyyətlə, bu mövzuda çox danışmaq olar. Mən mətləbi çox da uzatmaq istəmirəm və Tanrıdan Fərhad bəyə səbr arzulayıram. 17 yaşlı qızcığaza isə Tanrıdan rəhmət diləyirəm. Arzulayıram ki, belə hadisələr bir daha belə hadisələrlə qarşılaşmayaq. Yazıçı, millət vəkili Aqil Abbasın vaxtı ilə bir açıqlaması sosial şəbəkədə indi bir daha trendə çevrildi və böyük müzakirələr yaratdı. Bu nə idi? Aqil müəllim deyir ki, tələbə inşaat dəstələri yaradılsın və bu yay aylarında könüllü gedib Qarabağın quruculuğunda tələbələr iştirak eləsinlər. Və mən başa düşmürəm ki, burada pis nə var ki, adamlar buna görə millət vəkilinə bu qədər, məsələn, qəzəb yağdırırlar, hətta bəzən təhqiramiz ifadələr işlədirlər. Yəni, mənə elə gəlir ki, bu fikir üçün bir insanın hətta belə əleyhinə getmək olmaz. Uzaqbaşı alternativ deyərsən ki, heç işləyəndə düz əməlli maaş ala bilirlər ki, indi də könüllü gedib işləsinlər. Yəni, bundan başqa belə bir reaksiya mən burada gözləmirəm. Ancaq çox təəssüf ki, qəzəbli publika yenə əlində qılınc Aqil Abbasın üstünə gəlir. Bunun kökündə isə Aqil Abbasın millət vəkili olması faktı dayanır. Yəni, sanki üst-üstə yığılan hirsi hiccəni deməli çıxartmağa məqam axtarırlar. Ancaq mən bu mövzuya toxunmaqda bir mətləbi sizinlə bölüşmək istəyirəm. Bu çox ciddi bir mətləbdir. Millət vəkili, başqa bir millət vəkili Erkin Qədirlinin təbirincə desək, bugün Azərbaycan parlamenti talih yüklü məsələləri həll eləmə iqtidarında deyil. Yəni, bunu Erkin bəy özdə hüquqşünasdır. Çox asanlıqla da etiraf elədi efirdə və dedi. Hətta buna görə ona bir sağ ol düşür ki, belə ağır söhbət eləməyi bacarıb. Əgər bir parlament doğrudan da bugün talih yüklü məsələləri həll eləmək iqtidarında deyilsə, təbii ki, orada ayrı-ayrı millət vəkillərinin də belə bir lüksü yoxdur. Bu cümlədən də Aqil Abbasın. Ancaq nə var? Onsuz da biz böyük məsələlər, böyük işlər görə bilmirik. Bunu necə deyirlər? Bizim əvəzimizə görənlər var, eləyənlər var, bu güclər var. Belə bir vəziyyətdə millət vəkillərinə qarşı bu aqressiya hardandır? Niyə belə bir aqressiya var? Bu aqressiyanın məncə kökündə bu amil dayanmalıdır. Qeyd etdiyim ki, biz onsuz da böyük işlər görə bilmirik. Ancaq epizodik bir muxtar ərazidə yaxşı insan olmağa məcburuq. Biz yaxşı insan olmalıyıq. Bax, sizə bir nümunə çəkəcəm. Dünyasını dəyişmiş iki millət vəkilindən. Biri mərhum Hadi Rəcəbli, biri mərhum Qənirə Paşayeva. Eyni şərtlərlə millət vəkili seçiliblər, eyni parlamentdə də oturublar. Niyə? Qənirə xanım dünyasını dəyişəndə o boyda bir sevgi gördük, çox geniş bir auditoriyada. Mərhum Hadi Rəcəbli dünyasını dəyişəndə bunun əksinə aqressiya, hətta Allah rəhmət eləsin deməyə belə ərinənlər gördük. Demək istəməyənlər gördük, hətta mən daha o mənfi fikirlərə getmirəm. Və bunun səbəbi nə idi? Bunun səbəbi mən dediyim idi. Onsuz da böyük işlər görmək iqtidarında deyilik. Heç olmasa faili muxtar çevrədə yaxşı olmağı bacarmalıyıq. Qənirə xanım həmin çevrədə yaxşı olmağı bacarırdı. Və faili muxtar çevrədə yaxşı olanların başında Azərbaycanda Aqil Abbas gəlir. Mən sizi əmin eləyirəm. Aqil müəllimlə mənim düzdür şəxsi münasibətimiz var. Yəni bir yazıcı kimi, qələm adamı kimi münasibətimiz var. Yəni xoş münasibətimiz var. Amma bu fikrim ona görə deyil. Yəni mən xoş münasibətim olan bir çox insanları çox sərt tənqid eləmişəm. Aqil müəllim yaxşı bir insandır. Mən onu 30 ildən artıqdır tanıyıram və onun o faili muxtarlıq çərçivəsində özünə aid olan zonalarda minlərlə insana ağla gəlməz yaxşılıqlar elədiklərini görmüşəm. Və sizi əmin eləyirəm, bəzən problemli istiqamətlərdə biz epizodik yaxşılıqlar ümidinə qalan insanlarıq. Yəni bizim başqa variantımız yoxdur. Yəni bizim bir çox sahələrdə qabağa addım atmalarımız yaxşı insanların sayəsindədir və Aqil Abbas onlardan biridir. Mən arzulayıram, heç kimə buradan göstəriş vermirəm və heç kimi qınamıram da ki, kimsə tənqid eləməməlidir millət vəkillərini, eləməliyik. Sadəcə mən istəyərdim ki, adamları tanıyaq. Məsələn, Aqil Abbas kimi insanları biz yaxşı tanıyaq. Yəni onu dəqiq qiymətləndirək. Çünki bu başqa seçimlərdə də
bizə mütləq kömək eləyir. Bir cəmiyyət ki, yaxşı insanını pis insanından ayıra bilmir, ona heç vaxt nikbin bir gələcək deməli, diləmək, arzulamaq mümkün olmur. Yəni, arzulasaq da bu yalnız arzu şəklində qalır. Bir balaca ayıb olar. Tanınmış müğənni, xalq artisti Könül Xasiyevanın bir çıxışını gördüm. Xeyli də məni gülmək tutdu. Demək, konsertində bir lətifə danışır. Lətifə çox biədəbdir. Yəni, onu mən burada təkrar edə bilməyəcəm. Yəni, kim istəyirsə, arxadakı videoda o görüntüləri görə bilir. Axtarış versə, tapıb qulaq asa bilər. Əslində, böyük faciə də deyil. Yəni, düzdür, efirdə danışılası deyil, amma böyük faciə də deyil. Çünki mədəniyyət sahəsində, xüsusən bu toy müğənniləri arasında bundan da biədəb deməli lətifələr olub. Hətta Xan Şüniskinin, Arif Babayevin, Yaqub Məmmədovun, Sabir Mirzəyevin də belə deyək açıq-saçıq söhbətləri, Habil Əliyevin də bir çoxunda o müəyyən sənətkarlıq və ustalıqla könüldən fərqli olaraq efirdə danışıb. Yəni həmişə olub və olmalıdır da, hətta bu lətifələri yazanlar da var. Ancaq mən burada incə bir məqama işıq tutmaq istəyirəm. Könül xanım niyə lətifə danışır demirəm. Burada incə bir nüans var. Könül Xasiyeva təxminən bizlə yaşıddır, bir neçə il fərq olar yoxsa yox. Yəni mən ağlım kəsəndən onu istedadlı bir ifaçı kimi tanımışam. Ancaq indi qulaq asıram ona. Bu keçən 30-40 il ərzində Könül xanımda bir addım da olsun qabağa getmək yoxdur. Yəni o 30-40 il bundan əvvəl hansı ümumi səviyyədə idisə, istər müğənni kimi, istər sözə münasibətdə, istər dünya görüşdə yenə də o cür qalıb. Yəni insan necə dəyişməyə bilər? Məsələn, onu hər dəfə oxuyanda ana ağrın alım, qalx məzarından mən şoka düşürəm ki, yəni insan məsələn 30-40 ildə başa düşmür ki, bu sözləri muğamda oxumaq doğru deyil. Yəni bunlar çox mənasız sözlərdir də məsələn. Ana ağrın alım, dur məzarından, al qoynuna bir də mənə layladı. Yəni Azərbaycanda söz mü yoxdur yəni? Könül Xasiyevanın çevrəsində doğrudan elə bir adam yoxdurmu ki, ona desin Könül xanım da bu sözləri oxumayın. Yəni bunlar elə də yaxşı sözlər deyil ki, bunu 30-40 il təkrarlayasan. Məhz bu öz üzərində işləməmək, başı toylardan pul yığmağa qarışmaqlıq Mirzə Cəlilin təbiri ilə desək, gəlir bu nəticəyə çıxardır ki, sən hansı sözü səhnədə, hansı sözü cəmaət arasında, toyxanada danışacağının ölçüsünü itirirsən və gəlib mərhum bəstəkarımız Vasif Adgözəlovun dahiyanə şəkildə dediyi bir fikrə çıxırsan. Azərbaycan musiqisinin ən böyük fəlakəti toyxana ilə səhnənin dəyişik düşməsidir. Könül xanımın bu çıxışı Vasif müəllimin dediyi bu frazanın çox unikal bir sübutu və nümunəsidir. Yenə deyirəm, halbuki mən özüm xüsusən toy müğənniləri arasında olan bu açıq-saçıq, hətta biədəb anekdotları tay-tuş arasında, nə bilim, yeyib-içmək məclislərində danışmağı xoşlayıram. Hətta tərəfdarıyam ki, bunlar kitablara belə yazılsın. Sadəcə bir balaca əvvələ işarə qoyursan 18+ və salam onu oxuyursan. Hər şeyin öz yeri var. Qabil necə deyirdi? Fəlakət oluruq biz, səhv düşəndə yerimiz. Ancaq məncə Victor Hugo daha dərin deyib. Dalğa gəminin kənarında gözəldir, içində fəlakətdir.